Herkese salam, Triginta Septim kanalına baxırsınız ve Spider-Man 2 seriyasına devam edirik, devam edirik. Bəli, bəli, həmişəkəm anormal səslə anormal təqdimat. Mən Septim, bilmirəm dedim ya yox. Biz isə gedirik, qaldığımız yerdən devam edirik. Səsim ola bilər biraz fərqli səslənsin, çünki biraz xəstələnmişəm. Necə deyələr, üstünüzə sağlıq. O da məncə böyük bir problem olmaz bizə. Deməli, xatırladım ki, Mysterio burada atraksiyon açır, park açır. Biz də gəlirik onun açılışına. Səhv eləmirəmsə. Mən elə xatırlayıram. Aha, gizlin-gizlin, ayaqış, okey. Aha, cinayətkərlər görmürəm. Salamlayıram, mən Quentin Beck, illüziyalar masteri, nə bilim. Bu Betsy'dir və Cole'dur. Və bu isə... Yeni nəsil əyləncələr. Yo, sağ ol. Прекрасно. Möhtəşəm. Этот отважный юноша готов воочию узреть, что его ждёт. Aha, bu cəsarətli oğlan hazırdır girişməyə. Varmı burada qəlbi cəsarətli olan? Gəlin, gələcəyə bir addım atın. Mysterio'nun olacağını heç bilmirdim. İrəlidə pavilyon var, prosto qabağa gedin. Bəyənsəz dostlarınıza bölüşün. Gələcəkdə hər şəhərin hər yerində pulsuz olacaq. Ucuz olacaq. Times Square, Brooklyn. Hər yerdə açmağı planlaşdırırlar. Nəsə burada bir pox hissi var, ha, deyim sizə. Əyləncərin gələcəyi. Yeni məkanlar, zat, cırt, pırt. Təcrübə unudulmaz olsun deyə. Nə, nam, şalvarımı çıxardım, üstündə oturum bunun, nə qarım? Şəkillərə baxın. Və gələcəyiniz haqqında düşünün. Öz ümidlərin və arzuların haqda, ha, gözəl, görürəm obrazı. Kifayətdir. Nə oldu, ala, partladaq ora. Yaxşı. Əylənin. Narahat olmayın, hər şey görürəm və eşidirəm. Narahat olsanız, mənə xəbər edin. Fikir verin, hömçəy adam maskasına oxşayır. Öz arzularınızın gerçəkləşməsi ilə kayf tutun. Neyse, belə bir şeydir, qısaca. O, DJ masası. DJ olmaq istəyir bu, vozluq. Ha, bu nə dala? Məzələn sizdən, ən nifrət elədiyim tip oyundur bu. Ayda. Baş, uyda. İndi içimə soğuq oynayacağım uşaqlar. Özürü sayın da yani. Çünki başqa yolu yoxdur. Yoxsa konsentrasiyam pozulacaq. Ha, L2-R2. Qəşəy, action. Bunun arzusu budur, sən arzuna bəhməz. Aaa, qaçdım birini. Yuxarı, aşağı, yuxarı. R1, L1. Davay, zajqayım, zajqayım, ye, zajqalka. Aşağı, yuxarı, aşağı, yuxarı. L, R. Bilsiz, yaxınlaşana yaxın tutmaq olmur vaxtı. Deyir, nəsə belə sonda belə... Səs var. Aha. Tutuzdurdum.
Ага. Не расслабляемся. Ага. Шарик yine partaj. Qəşəy. Bunun arzusuna bak, mənə yazıq. Aha, paşumit elədim. Aa! Dən qaçdım hamısını. Üçünü də qaçdım. Səhv elədim hamısını. Okey. So, bəzilərə risk gəldi. Mənə fonda uçuşan uçbucaqlar xoş gəlmir nəsə gözündən olan. Nəsə o gözlə uçuşur fonda baxın. Qanka yoxlamalı deyir. Aha. Okey, birini qaçdı. Hə, hazırıq. Aha, nəsə oldu? Poxu çıxdı. Nə oldu la? Cunduraba Martinli. Cunduriz. Li, sən öl Li. Deyan, gözlə, bəlkə Misterionun şeylərindən biridir bu da. Nədir, ayda bizi paliteladı axıca biz. Deyan, ola bilər ki bu Li, çünki Li axı şeydədir, xiyarın əlində. Что происходит? Я задавал жару танцполу, потом появились плохие парни и задают жару мне. Мой. Надеюсь, ты не ранен. Я справлюсь. Ага, Квентин Бэк. Эту штуку. Это не так просто. Но мы пытаемся. Ага, дер нәсә гör, нәсә збой oldu. Ay da, dayan, mən eyni anda danışmaq, oxumaq bu nə oldu? Zboy oldu deyir. Biz səni görmürük sistemdə. Deyir nə olub, bir danış görüm nə olub. O da deyir heç nə. Deyir mən transpolda yandırırdım. Sonra başladı adamlar gəlib məni yandırmağa. Mənə elə gəlir ki bu psixotaki şeydir. Bunun arzuları mı deyim. Haysal, hər şey beynindədir məncə. Yəni, bilirsiniz nədir? Bu aparat deyəsəm o xəyal gücünü götürübdür. İstifadə edir. Nə biləm yəni? Aha. Sən orada nə tərsə? Məncə artist edir, bax. Məncə artist eləyir. Niyə selə bir təəssürat var səsindən? Məncə Beck nəsə bilir və artıq bizim kim olduğumuzu da biləcək. Palit eləmiş olduq. Belə dalaşmaqla zədən. Ha, nəsə poxun çıxartdıq, hə? Mikşer oradadır, gəl onun yanına. Mahnını bitirsən deyir ola bilər ki qutaracaq. Aha. Düzəldi. Hə, çıxış gəlməlidir, davay gəl. Hə, işə bildi biz kimi, bax. Nə oldu, nə oldu, nə baş verdi? Как зовут?
Nətərsən, yaxşısan? Mən, dövçüm, təəssüf edirəm. Araşdırıq, görəksən nə olub. O vaxta qədər bağlıdır. Miles. Məncə nəsə Misterionun poxlardır. Nə deyirsiz, deyin Misterionun poxlardır. Будущее развлечение оказалось чуть забагованным. Gələcəyin nə olub deyir? Gələcəyin əyləcəsi çox bağlı çıxıb. Salam Pit, zor qutqadı. Cross. Şey də zor da ayaqqabı. Hər şey zordur deyir. Salam mən yaxın dostum Qari. Xaricdən gəlib və yeni bir elmi fond bir yerdə eləmək istəyirik. Yaratmaq istəyirik. Hə, şad oldum. Yeni iş. Vaxt qalacaq tələbələrə. Придумаем что-то. Вообще вчера шарик. Пойдем? Кидай. Меня это происшествие выбило из колеи. Может, уйдем? Писис, бля, писта, пиргина, пиртаре ляда, мэн, не будешь, эй, бэча, кидай. Я шад олдым görüşmeye, а gettiler. Yaxşı təsir eləmədi, да, come on, Martin Lee'ni gördü, şoka düştü. Да. Знаешь что? Xeyliyə yazdıq ki, bağışda, gələ bilmirəm sən sərginə, sonra görüşərik, o dedi, aha. Miles'la görüşməlisən, deyir, hər şey yaxşı olar. Hə, zor uşaqlardır. Heyv, onlar həyatımızda ən zor axşamı qaçırdacaqlar. Hə, nədir zor axşam? Ayda, bizdə yox, deyə belə şeylə, biləm, baxın, görün nə gözəldir. Oh, oh! Başa düşmədim, drift eləmək öyrənmisən az? Nədir bu? Salam, yoxlayaq mı? Aha. Ah. Поехали! Турнир Coney Island Open вернулся спустя 3 года. Участники демонстрируют невероятную тягу к победе. Гарри, что ты делаешь? Отвлекаю тебя, понял? И это работает. Ne oldu Diyan? Uduzdum. Axıra qaldım. Axıra qaldım ala. Axıra, yox, birinci oldum. Yox. Birinci deyiləm. Ha, mən utdum, yox. Nə əcəb? Məndən qabaqdaydılar axı. Digə edin, di poxvuzu yiyin. Hədiyə verəkmiş sizə? Yox, sağ olun. Lomdular, hədiyə niyə götürmədiniz ki, bozduqlar. Ooo, nə qədər mini oyunlar var burada. Nədir bu? Nə oldu? Yürəyi bulandı. Nəysə, çıxaq. Elə belə minmək olar bəzilərdə. Sonra, hara gedək başqa? Aaa, mənə siyahı verib əməlli başdı. Gədə onu keç, bunu keç. Sonuncu da o tərəfdədir. Ooo, burada nələr var, nələr. Orada yazıb ki, kioska get və hədiyəni götür. Dayan, o su, şey hanı, o su olan şey. Hədiyəni götürərdim. Mən hədiyəmi kimdən götürüm? Nəysə, eb yox, gəzərəm. Gəzib taparam. Belə gedək. Birinci demək bu topu ataq, gedək. Aha, ver görək. Opa, opa, nifiga. Aha, okey. Bunu nə atacaq? Bu bir. Ha, yenə sıfırlayır hər dəfə. Bu iki. Sonra.
Aa, siz bilsiniz kimlə oynuyorsunuz? Siz Spider-Man'la oynuyorsunuz. Burası xəbəriniz yoxdur. Bu 3. Di get. Hanı mənim mükafatım? Prost attım topu, vse. Okey, yaxşı. Okey, bir dənə də peçatımız vardır. Hə, hər oynadığın yerdə bir peçat alırsan, sonra hədiyə götürürsən sonunda. Yaxşı, bu nədir? У пирамид самая устойчивая форма. Проверим. Я знаю одного типа, который спустил вместо целых 20 баксов. Да-да. Bu bir. Sonra. Belə bir şey olmamalı deyir. Təbii ki, siz bilirsiniz mən onu hansı gücünə atmışam. Burası təsəvvür eləyə bilməzsiniz. Hansı gücünə. Bu nədir? Sevgini test eləmək. Gəl. Gəl yoxlayaq. O da getdi xarizmasını yoxlamağa. Aha. Посмотрим. Что эта машина про нас знает? Что тебе пора переехать ко мне? Или что рано? Ага, ага, ага. Пока всё не утряслось? Да, возможно. Вау, такого не может быть. Что она вообще? Не, ну оду. Температуру тела? Или кислотность? Neyse, birbirinize uygun değilsiniz. Bunlar da bahaneler aktarırlar ki, ya. Siz aparatı aldada bilməzsiniz axı, uyğun deyilsiniz bir-birinizə, vəssalam. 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 Məncə də bunlar bir-birinə yaraşmır. Nə deyirsiniz deyin, bir-birinə yaraşmır bunlar. Məncə daha qəşəng sevgili tapa bilərdi özünə. Hoppa, med kart sürürük, yəni kart. Bu kimdir ola? Aa, o şey, amıq. Bunu dalaşmışdıq bundan. Bu burada işləyir üçə. Это надгробие? Что он здесь делает? Necə sarala burada? Baş daşı. Qəbir daşı. Adamın adı sözlə söz tərcümə eləsən, yəni düz direkt tərcümə eləsən, qəbir daşıdır. Qəbir daşı nə gəzir burada? Mexanik işləyir burada. Və insanlara kömək eləyir. Спасибо, что вытащил меня. Всё могло кончиться плохо. Sağ ol mənə çıxartdığın üçün, hər şey pis ola bilərdi. Bəlkə oralarda minək gedək sürək. Nə oldu ət? Tıstın o xiyardan. Misterio bu, deyir, nə olar? Super cinayətkarları elə bura yığıblar ki. Ora gedənə qədər elə bura gedirik, gözlə. Mən hədiyə yığmaq istəyirəm. Oradan deməli 1 2 2 dənə də 3 dənə, neçə dənə? 2 dənə, 3 idi, indi 2 qaldı. Prosta mənə niyə 3 dənə göstərir, amma xəritədə ikisini göstərir? A, biri arxada qaldı. Ay, içinə bəhməz. Hə, yaxşı, okey, gəl belə yoxla. Kontrolleri yuxarı tutanda bu belə. Yuxarı tutanda belə əlini qaldırır. Bu əlini qaldırır. Nəysə, sürdük bəsdir. Çox zor idi deyir. Vsyoda bu bölüm ancaq belə karuselə gəzirik. Ora, bura karusel. Sonra bu nədir burada? Bu nədir belə? Ay da, ən nifrət elədiyim oyunlardan biri. Reaksiyanı ölçür. Aha, bunu kontrol ilə də oynaya bilirəm. Çətindir bu. İdarət çətindir. Neçədən eləmək lazımdır ki? Burası yalanan döşürəm hər yerə. Ona bax, ona bax, ona bax.
что надо. Ну, все. Чье лицо ты представляла? Ha, kimin üzünü təsəvvür edirdi motivasiya üçün? John aydınla. So, bir dənə və hədiyə bizimdir. Deyən, hala, mən qaçırtdım, yora nətər çıxmalıydı. Haradan düşdü yora? Düşdü yordan. Ora gedərik də, gözdə hələ, ona səbir elə. Sürət şeydi orada. Şeytanı deyək. Sürət şeytanı var orada, onu oynamaq lazımdır. Axırıncı odur, əsas hədəfimiz. Prosto ona qədər belə yan görəv kimi bunlardır. Prosto hansıdır, budur. Çox zordur, çox yüksəkdir. Neyse, qırıl burada. Buna mənasız... Aa, yox, hələ danışmalıyam. Deyir, həmişə yığışırıq, amma... Gəl bir dəfə əlimizə sıxaq. Amma indi yox. İndi yüksəkdir, başa düşmədim. Nə mənada deyir? Söz çıxdıq, düşdük. Burada elə sakitdir, deyir. Çoxdan da arzuluyordum ona. Hədiyə ardın götürürüm. Getdik hədiyəmizi götürməyə. Yəqin ki, PlayStation buna görə bir nailiyyət verər də, hə? Verməmiş olmaz. Sonra buradan nə götürəcəm? Gəl görək. Aaa, mən də deyirəm, ha, nə demək, nə istəyir məndən? Məncə bu. Siz ki bilirsiniz, deyir, mən bunu heç vaxt çıxarmayacağım. Çox zor deyim ama sizə. Belə bir şey istəyərdim məndə. İndi ən sonuncu şey, o, böyük şey, nədə onu? Böyük təkər. Təkərim minə bilmirəm, amma buna minə bilirik, sürət şeytanla. Get sən ki, elektroda burada işləyir. Ayda, nə qədəm gülərəm. Aha, haa, gəl qabağa minməyə yoxlayaq. Sizdən sonra. Haa, bu da qızla gəldi, oturdu, hal aldı. Deyir, necəsən, deyir. Narahatam. Həyəcanlıyam. Davay, davay, yaxşı olacaq hər şey. Haa? Yaxşı, davay, həvəsləndir. Vabşəm, MJ deyir, əlini çölə çıxarma. Arxada da qari qızla oturub, onu məzələnirlər onunla. Oha, ohoho! Qəşək! Elə eləm, gələ bilmən sürəm, həyəcanlıyam. Aha! Necəsə çıxmaq olur? Hə, çıxmaq olur, çıxaq, bəs dadaq. Şö, çıxdıq. Qızın nömrəsini aldın, qari. Hə, hara gedirik burdan sonra? Ooo, gedirik güc yoxlamağa. Şö, şö, şö. Baydırımın öz gücünü göstərəcək gedib orada. O! Bu, Xeylinin şeydi, heykəli. Heykəlinə işləri də, yəni. Nəysə, ala bilərdi, amma niyəsə almadı. Yəni, mən olsaydım, onu almaq imkanı əlavə eləyərdim ki, sonra onu çəkib Miles-a verəsən. Yəni, aldığını Miles-a verəsən, çəkib, yox. Burası. Ha, indi bu da qoyacam, bunu vurub qıracam, bax. Baxın indi, görürsən, vurub qıracam.
Götürdüm, давай. Ну кто первый? А чем я первый? Давай. Пит, давай. Aha. Dayan, Biderman özgüzünü gösterecek. Davay! Kontrolleri aşağı elədim, işləmədi. A. Aha, 35'i vurdum. Полегче горей, не поранься. Vay, vay, yaralanma. Aa, yox, sən qürurunu yaralayacağım deyir. Ehtiyatlı ol, yaralanarsan deyir, deyir, qürurunu yaralayacağım. Опа. Ой, бля. Bağışlayın. Dayan hala sen Spider-Man'dan daha güclü çıxdın. Yani ben idare eləyə bilirəm öz gücümü. O yox. Bu Garini lap əvvəldə gördüyəm. Mənə nəsə elə gəlir ki bunun içində Venom var ya da ki nəsə başqa bir pox var. Hansı ki bunu çox güclü eləyir və hələ də idarə altına ala bilmir də onu tam. Çünki çox qəribə şeylər baş verir. Connor falan da onu deyirdi, qəribə danışır. Biz indi Spider-Man olaraq şey eləyirik də, öz gücümüzü idarə edə bilirik, tənzimləyə bilirik, insanlar arasında yaşamağı öyrənmişik. Bu yox, bu amıq təzə çıxıb müalicədən. Hə, всё, təkərə minirik indi. Hansı təkər? Hansı tərəfdədir? Hə, всё, düz təkərin yanındayıq ki. Gəlin getdik təkərin yanına. Ребят, я дам вам время Dostlar, siz biraz özünüzlə qalın tək. Mən də biraz orada bir kişi oynayım. Ah, necə də xoşbəxtlər. Bax. Mən yenə də öz sözümün üstündə dururam. Bunlar bir-birinə yaraşmır, qız trans oxşur. Bir də arada daş tabanına oxşuyur. E daş taban nədir? Allah daş taban. Taban daşına oxşuyur. Elə hissim var ya, bir ikinci şans mənə də veriblər. Heç hariyə yox. Sizin ikinizdən çox zor komanda alınacaq. Təbii ki, pox poxa qatmasa qari. O, o Bugle'dir. Nə olub Bugle'a? Aha, redaktor olasan birinci səhvən sənə verib, nə? Nə olub? Охотники, скорпионы, взрывы и т.д. Джона дал статью новенького. Ай да, башкасына verdi. Birinci səhifəni. Уже просмотрено. Məqaləni. 5000 dəfə baxılıb. Мне надо написать совсем о другом. Mənə başqa bir şey haqqında yazmaq lazımdır. Завоевать его доверие. Onun güvənini qazanmaq. Qulaq as. Bir şey fikirləşəsən. Həmişə ki kimi. Sağ ol. И да, если тебе понадобится помощь дружелюбного. Hörümçək də lazım olsa, hörümçəyin köməyi lazım olsa, biz də zor komandayıq. Всё так. Elədi, elədi, nəsə belə deyirlər yalanan. Ay da, всё, vision 8 plus oldu avtomatik. Uşaq vaxtı belə kurtkam var idi mənim. Olsa deyirdim, fu, ona zövqsiz kurtkadı, ona görə verdim balaca qohuma. Nə, nə oldu ala? Ayda, aləmi vurdular bir-birinə. Bax, xiyar sakitcə yaşayırdı da, bax. Aha. Kostümlü dəyiş amıq. A, kutqanı dəyiş, vozduq. A, всё, qəşəy. Aha. Kim lazımdır sizə? Misterio. Qəbir qəbir yağı nə dala, qəbir daşı. Aha. Bircə gün bizim Spider-Man deyinir öz üçün. Çünki də bircə sakit gün axtarırdım, göz istirdim. O da onu da vermədi. Amıq. Amıqlara bax. Əlinə ox alıb gəliblər bura. Ah.
Aha. Aha, neyse, deyir, qəbir daşı özü bacarar. Biz bunları məhv eləyib prosto. Bütün adamlar hamısı evakuasiya olmayıbdır bu dəqiqə parkdan, ona görə ehtiyatlı davranırıq hələ ki. Aha, Qariyə cavab çatmır. Bir də baxdın ki, Qari kostyum geyinib gəlib. Aha, bizim kabinka aşağı düşür, mən onu tapacağım. Okey. Okey. Sonra. Nəsə qəribə səslər çıxmağa başladı. Elə bildim kompüterdən gəlir. Sən demə çöldəymiş. Qorxdum. Dedim nağardım ki mən kompüterə. Aha. Bu da belə. Başqa artıran var? Ha, var, təbii ki var. Özə bundan maşının sürətinə bax, bir quruşqa maşındır. Okey. Nədir mənim tapış? Oy. Dayan, yox, gözləyin. Olmaz elə. Oy, nə oldu, nə baş verdi? Yalandan döşürəm hər şeyi. Nə oldu, nə elədim? Oho, maşını çəkdim. MJ, tapdın Qarini. Hələ yox, amma Mysterion görmüşdüm. Belə başa düşürəm ki, Craven heç onu maraqlamır ondan. Demək onlara ancaq qəbir daşı lazımdır. Qarşım, Qarini axtarmağa davam edirəm. Alnından bir təkərlə. Bir dənə daha ağır bir şey tapmadım da, təkər zırırım üstünə. Hara, amma hara? Bu da belə. Xəritədə gördüm. Oo, mənim xoşladığım itlər də dost xoşlamadım. Hara? Yalandan işlətdim. Davay birinci bunu. Bunu çırpırıq buna. O da orada deyəsən partladı, yoxsa qaldı. Yox, hələ qalıb. Oy, öpürəm. Nəysə, bu amıqlar belə eləyəndə mən güc istifadə eləyə bilmirəm, qısaca. Bir də bu nəsə konsentrasiyası çox gec dolur, onun gərək artırmaq lazımdır. Onu da artırmaq üçün yan görəvlər eləməliyəm. Sonra, hansı tərəf bir dənə adam görürəm. Yəni, hara getməliyəm ki, mən? Bunu ağarım ki, mən? Vəsio, başqa nə, hara getməliyəm? Ya, mən bilmirəm, ax, burdan hara gedim. Deyir, dalaş onlarla, amma kimlə, o taq qabaqda adamlar görürəm. Ha, geri qaytardı məni. Kimlə dalaşım? Yoxdur axı heç kim burada. Bir dənə maşındır, vəsio. Deyəsən baqa düşdük yenə. Deyəsən baqa düşmüş ya. O tərəfə gedə bilmirəm, avtodrom buradadır.
Və hara gedim? Mən elə gəlir ki, maşındır söhbət, amma maşını da görürsüz də, maşında heç nə yoxdur. Maşını mən nə edeyim? Aa, yox, orada bir dənə adam var deyəsən. Tana bax. Aa, divarın içində qalıbmış adam. Yenə bax. Bəlkə sonra gələsiz, indi biraz çox vaxtı deyil, ha, deyir. Oy bilə. Hörümçəyi də götürdük, gedirik qəbir daşına. Nə pis şeydir bu? А ты лучше вырвись из этой сети! Не думал, что однажды ты станешь защищать меня! Он добирает, давай! Твой босс хочет тебя прикончить! Он охотник и охотится ага. Он за суперзлодеев! Ага. А он не хочет позвонить в полицию и узнать, окей. Что он начал новую жизнь! Раз он уже убил Сэриона, то вряд ли! Nəysə, qısa izah elədik ki, bəs Lonnie, yəni onun adı Lonnie-dir, qəbir daşına. Deyir ki, bəs bu amıq Craven gəlib, o şim, super cinayətkərləri yığır məhv edir, onun üçün ov kimidir onlar. O da deyir, o amıq Craven araşdırmadı, polisdən zəngəb soruşmadı ki, mən yeni həyat başlamışam. Deyir, yəqin ucu Skorpionu öldürübsə, belə çıxıb keç veznədir. Və mən səhv istifadə elədim, mən konsentrasiyanı sağaltmağa istifadə eləməli idim, çünki öləcəm deyil. Dayan, cırt-cırt mən... Aaa, mən də deyirəm, o qəribə səs hardan gəlir? Kontrollerdən çıxırmış cırt-cırt. İndi bilmirəm, şeydə çıxır ya yox səs. Videoda düşür ya yox, çünki mikrofonun stolun altında qoymuşam kontrollerdə, yəni elə oynar. Oh! İmkan verməz ha, 2 dəqiqə fırlayım. Aha. Xiyara, cındıra bax, bəsdir, sənin... Azalmırlar. Azalmırlar. Ayda, yenə can doldurmalıyım, yenə basdığımı istifadə elədim. Oh! Alovun içinə girdim, hörümçəklər sevmir alovu. Aha. 1, 2, 3, davay. Ay sal, davay. Aha. Elə bax, belə havada bunları öldürüm. Xiyarara bax, ən cındırar bunlardır bax. Sonra, söv qutardılar. Dəyən, orada bir dənə əstardılar. Bax, bir yerdə durmur, meymun kimi ora-bura getməlidir, bir yerdə durmur, bax. Di get. Buradakı həbə çıxdımı? Hayda, gəldilər aparmağa. Lonnie, dayan. Möhtəşəm. Yıxılma, yox. Bağışda Lonnie, sənə həqiqətən kömək eləməliyəm. Onun üstünə tullamağın nə mənası vardı yəni? Hap, söv başa düşdüm. Oy bilə. Nə varım, hara çəkəm? Hap, söv başa düşdüm. Mən də deyirəm, hansısa hadisa yerə çəkmədiyəm. Daba, get, istəyəsəm. Lonnie-ni apardılar amıqıcı onu.
Narahat ol, mini sıxmas eləyəcəm. Zındır araba. Qəşək. Ailəm deyəcək bir-birinəm deyəcək. Və hər, təbii ki hər bölümdə bu səhnə olmalıdır. Spetini mən. Aha. Loni getdi. Morales amıxı da keyfini pozuldu deyə gəlmədi. Yoxsa indi dəqiq ikisini də çatdırırdı, xilas edirdi. Onu da bunu da. Давай, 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 тест. Ай да, Лони нападла. А, кызын силаха. Амых, амых кыз амых, изле да машин кёр ара гедир. Башка вақт эле лазым олды олмады, сохур өзүн һәр йере. Инде ише ярада. Ooo Morales, amıq sən ardasan, bu dəqiqə ən lazımlı vaxtlarındandır. O isə lülə qurdur. O qızı, şey, qarının özü xilas edir, zeybə baxarsız. Baxarsız, baxın. Gəldi, baxın. Mən üzgünəm. Ha, dedim sizə qar. Sən öl Venom. Gary? Pit? Aha, tanıdılar birbirini. Git. Ala diyan bu Venom'du. Sen öl Venom bundadır. Ben size demiştim Venom ondadır. Özüm ölümü hiç arada spoiler giymemişim. Hiç arada görmemişim. Hiç böyle tahminim böyle yok idi. Prosta girişteki sahneden böyle başa düştüm ki Venom'du. Fərz eləmişdim ve hakikaten deli oldu. Deyəsən. Eğer başka bir fırtılıq deyilsə qara. Diyan ala nə baş verdi burada? Danışmalıyıq. Hə, həqiqətən. Görümçək adam. Bilirəm. Amma əvvəl, o nə pox idi səndən çıxdı? Babası ilə. Mənim dərmanım deyəsən. Ona bax. Peter'a tərəf çəkir. Connors dedi ki, bu nəsə bir növ egzoskelet. Amma mən bilmirdim ki, o. Gözdə. Sən bilirsən də bu nə deməkdir. Bizim ikimizdə də super güc var. Gör, dünyaya nə qədər faydamız ola bilər. İdarə edə bilmirəm, amma mən demişdim isə. Mən hələ başa düşə bilmirəm necə işləyir bu. Heyb, bizdə super laboratoriyamız yoxdur. Test yapara biləcəyimiz. Məzələnir də, nə təbii ki. Əlbəttə ki, var super laboratoriyalar, araşdırma aparacaqlar. Zəng elə onda mənə. Peter də kayfarikdir, fikir verin. Yəni, heç şokda zat, heç nə olmamış kimi. Əslində super qəhrəmandır, yəni hər şey görübdür. Heç nə olmamış kimi dedəyə yaxşı, sonra görüşəydik. Getdi. Всё. Əlmə aldım bir anlıq telefonu. İndiyaz gördüm Connie'da nə oldu, nə baş verdi. Dostum qari yadında. Oydu. Necə? Bilmirəm. Ola bilər müalicəyə görə deyil. Amma o qaridir. O, qari zəng edir, gözlə. Pit, fondda baş çıxara bildim. Diyana, telefonun səsi niyə kontrollerdən çıxır ki? Bilsəm, zor söhbətdir, amma çəkiliş üçün yaxşıdır, onu söndürmək lazımdır. Çünki arxada lazımsız səslər çıxarmağa başlayacaq. Mən burada nəyi çəkim bəs?
Gözde neyi çekirsin? Aa. Uy da ne zor mənzərədir. Ne vaxtsa New York'a geçsəm bu bucaqdan durup baxmalıyam, bunu çəkməliyəm. Görün ne zor görünür. Ay kişi bəsdir. Cırt cırt nədir? Kontrol edin qərbə səslər çıxmağa başladı. Kirəşirəm yuxarıdakını eləyim eləməyim. Xal qazanmaq üçün eləməliyəm. Çünki baxmayın da, bax məsəl üçün səviyyəni artırmaq üçün məsəl üçün mənə bunu artırmaq lazımdır. Konsentrasiya miqdarını artırmaq üçün. İkinci şkala. Bax mənə bu lazımdır. Bunun üçün də detal lazımdır. Detal üçün də bu missiyalar keçməliyəm. Ona görə bir dənə iki dənəsini keçə qoy. Məcbur yan bölümlərini eləməliyəm. Nə də eləsən yəni daha güclü olmaq üçün, daha yaxşı oynamaq üçün. Aha bu turbinlər balacadır amma güclüdür. Nə kifayət qədər yuxarı apara bilsən zor olar. Aha nə deyir? Və siz bilirsiniz də mən Peter'ım. Это место оправдывает своё название. Поехали! Да, мен yüksəkliyə getməliyəm, düzdür? A, deyəm bu. Bunun içinə girməliyəm mən. Ay, a, va, va. Yox, ayda, mən bundan çox istifadə eləməmişəm. İndi ona görə tam şey eləyə bilmirəm. Aha deyir geri qayıt da amma mən elə asanda axı demək geri qayıt. Bu bir aha bax belə eləməliyəm bunu. A elədim amma elədim. На пересечении Корты Монтегю очень ветрено. Я там так часто документы ронял. Это аэродинамическая труба. Bab, sevmirəm. Bab, belə tərzdə missiyaları sevmirəm. Çünki mən heç də kontroller oyunçusu deyiləm. Kontroller oyunçusu deyiləm konkret. Gözünüz gördünüz də. Özünüz görürsünüz də yəni. Çox yuxarı uçmuşam ya haqqı. Всё. Всё, бұрақтық. Лети, моя турбинка. Папа. Ещё. Готово. Всё, қарды 5 танасын әлемәлі едім. Теперь надо... Турбина под угрозой? Что? Как? Надо проверить. Ne oldu? Biri harap oldu. Neyse deyir turbinlerden biri xarab oldu. Məqsəd turbinleri kifayət qədər yüksəkliyə... Oh. Xiyara bax! Cındırara bax! Mən burada şey düzəldirəm. Bunlar burada qırır bunu. Xiyarara bax, deyir ha, bezdim sizinlə dalaşmaqdan, deyir qabağımıza çıxma da. Siz mənim qabağıma çıxdınız, ya? Başa çıxardım mən sizi, düşürdüm binadan acıqla. Gözdə, mən sizin binadan salım, siz də baxın. Uçdun. Bir. Bir, davay. Bir, iki. Getdin uçmağa. Так. Вроде бы всё. Осталось вернуть турбину на место. Bunu da yerinə qoymaq nə tə? Ah, belə bu. Hop. Deməli o turbinlərin məqsədi təmiz enerji üretməkdir, türlər demiş. Ona görə biz onları şey eləyirik, göyə, havaya göndəririk də yəni. Göndərdiyi daha doğrusu. Və burada deyə özüm, burada bu var. Aha.
А у вас крем от загара есть? Bunların iki defa dalaşmak. Bu əslində zor zərbədir ama bunlar da geldiler ki. Qarışıq dalaşırıq bu dəqiqə. Onlarla dalaşırıq, bundan da dalaşırıq. Bu da belə. Okey, bu da belə. Belə, belə, belə. Bu da belə. Belə deyim də sizə, bu oyun kontrolleri 100% işlədir, mən sizə deyim. Yəni, şey məsələsində, kontrollerlərin bütün imkanlarını istifadə edir 100%. Haptika olsun, yəni vibromotor işlədir. Nə bilim, bunun mikrodinamika olsun, bunun nə bilim, sensor paneli olsun, 100% minir. Trigger kontrollerləri, yəni, mən əslində deyəsəm, birinci dəfədir ki, belə bir oyun görürəm ki, 100% işlətsin hər şey. Aha, onların fərqli silahları var. Ayda, mən nə poxa düşmüşəm? Haa, ovçular. Deməli, Marko ona görə dəli olmuşdu ki, onun arxasıca bu amıq şeylər düşmüşdü. Nədir bunların adı? Ovçular bilet. Yazıq Marko. Nə deyir? Aha, bu yenə də başladı məni şey eləməyə. Hörümçək adam başladı arxasıca danışmağa amıq. Bu kimdir burada dalaşırıq? Kimdən dalaşırlar bunlar? Aa, Miles'la dalaşırlar. Mən də deyirəm bu kimdən dalaşırlar bunlar? Bunlar kimdən ancaq super qəhrəmanlarla dalaşır, bir də super cinayətkarlarla. Ha, bu Miles. Oha, oha, nədir orada? Qopar bunu, bunların başına. Bu da belə. Qəşək bir yerdə zərbə. Belə, belə. Hop, hop, dava bir yerdə qəşək. Son zərbəni özüm vurmaq istəyirdim. Əfsanəvi şey. Bu bilirsə hansı memdir o? Hayda zor idi. Görmüşdüm onu, amma şəxsən özün görmək daha zordur. Şeylərdə, giflərdə paylaşmış, gif kimi paylaşmışdılar şeylərdə. Qruplarda. Bu nədir la? Qum adamın ovcunun içində kayf tutdular buna, niyə? Açsana mı kameranı? Arada bunun tutması tutur. Okey, jetonum da var 2 dənə. Şəkillər hamısı bura yığılır. Dayan, New Yorkçular da sağ ağzına pox qoysun, elə özündə dayan. Gözdə New Yorkçuların əlini sıxmaq istəyirəm zat. Bu yox. Kostyumun yaxşılaşdırmasına gedək. Konstrasiyanı bir dəfə, 2 dəfə eləyə bilsə əla olar, amma... super. Mənə bu lazımdır. Mənə elə bu lazım idi. Burada şkala artırmaq olur yenə. Bu üçüncü şkaladır, hə. Okey. Bu zor söhbətdir. Bu da lazımdır bizə. Okey, başqa nə eləyə bilərəm? Başqa nəyə gücümüz çatır? Vəsio. Buradan heç nəyi düzəldə bilmirik. Bütün hər şey getdi çünki. Burada da, o, 3 dənə xalımız var, bizim. 3 dənə xalı biz niyə istifadə eləmirik bəs? Kənaram, bu mənasız bir şeydir. Bu nədir? Bu mənalı deməzdim. Amma mənasız bir şey də deyil. Bunu biz istifadə eləmirik. Bunu istifadə edək.
Gözlə, Peter nə? Peter də nə var maraqlı? Bu niyə bağlıdır? Bu nədir? 2 xal. Oy da zor söhbətdir bu deyimsiz amma. Gözlə, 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 gözlə. Bəlkə bu. Nəsə, Morales də qaldırıq biraz. Bu nədir? Bu da zor söhbətdir. Всё, qurtardın. Və aşda proqramı, hə. Bura getməliyəm. Bu itmiş dayıdır. Burada şeylərdir. Ayda xeyli xal verir. Buna baxın bir dənəsiz. Çox xal verir deyim sizə. Amma bu xalları əlbəttə ki növbəti bölümə saxlayırıq. Bu ovcun fonda duran ovcun yanında bu bölümü bitiririk. Dediyim kimi biraz üstünüzə sağlıq. Xəstələnmişəm deyə səsim tutulub. Arada az danışıram. Ya burnumun içində danışıram. Səsim fərqli gələ bilər. 1-2 bölüm dözün. Yəqin ki 1-2 bölüm çəkəcəm belə səslə. Əsas odur ki like atın, rəy yazın, paylaşın. Kofi ilə dəstək olmaq istəyənlər videonun altında kofi göndərə bilər mənə. Bilməyənlər üçün deyim, Kofi Al adlı bir platforma var. Elə bil ki, oradan girib istədiyiniz məbləğdə iyanə eləyə bilirsiniz. 2 manat, 4 manat, 5 manat, 1 manat, nə qədər istəyirsiniz, orada iyanə eləyə bilirsiniz. Onun adı odur ki, kofi alırsınız mənə, amma təbii ki, o pulu çıxardıb kanalın inkişafına sərf eləyəcəm. Reklamlara və s. və s. Çünki kanala yeni kütlənin axımı məhz reklamlarla baş verir. Nə əcəbsə. Sağ olun, növbəti videolarda görüşənə dək.